Səudiyyə Ərəbistanının neftin hasilatının artırması, üstəlik koronavirusa görə bu təbii sərvətə ehtiyacın azalması dünya birjalarında mənzərəni dəyişib. Neftin qiyməti kəskin aşağı düşüb. Bizim Yol Info xəbər verir ki, bu dəqiqələrdə Brent markalı neftin bir bareli təxminən 36 dollara satılır. Gün ərzində hətta 31 göstəricisi də qeyd alınmışdı. Neftin qiymətinin aşağı düşməsi benzin bazarına təsirsiz ötüşə bilməz. Türkiyədə bu amili nəzərə almağa başlayıblar. Qonşu, qardaş ölkədə benzinin qiymətinin aşağı salınması prosesi gedir. Konkret qiymətinin 82 quruş, təxminən 23 qəpik endirilməsi planlaşdırılır. İndiyə qədər benzinin 1 litri Ankarada 6,71 lirə, təxminən 1 manat 87 qəpik, İstanbulda isə 6,63 lirəyə, təxminən 1 manat 85 qəpiyə satılırdı.